Bir müddət öncə əslən Kəlbəcərli olan, ancaq 30 ilə yaxındır ki, Tərtərdə məskunlaşan Tərtər rayon sakini Şəfiqə Bayramova kanalımıza müraciət etmişdi. O bildirmişdi ki, 44 günlük müharibə zamanı onun evi də yararsız vəziyyətə düşüb. Şəfiqə xanım probleminə bağlı Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədova müraciət etsə də, Müstəqim Məmmədov onun şikayətini dinləmədən, hər kəsin göz önündə təhqir edərək qovub. Bu 1000 manat məni görmür, qani eləmir. Mənə götürdü ki, mən nə bilim, gələn kəmsələrə deyərdin, dərdini başa salardın, sənə baxardılar. Mən nə bilim, necə eləyim də, mənlik deyil. Get, hara eləyirsən, hara şikayət eləyirsən elə, bizlik deyil o. Gedirəm dərdimi, ondan sonra neçə səfərlər getmişəm Müstəqim Məmmədovun qəbuluna. Elə günlərlə yola verir, Allahdır. Nalayaq sözlər işlədir, məcbur qalıb çıxırsan. Get buradan, aziyyə get buradan, da gündə gəlib bezdirirsən adamı. Sözü gedən məsələ ilə bağlı Tərtər rayon icra hakimiyyətindən Kanal 13-ə cavab məktubu ünvanlanıb. Məktubda deyilir. 23 fevral 2021-ci il tarixdə Kanal 13-də icra başçısı Müstəqim Məmmədov məni hər kəsin gözü önündə təhqir edib qovdu başlıq altında verilmiş müraciətlə bağlı bildiririk ki, məcburi köçkün müvəqqəti olaraq Həsənqaya kəndində məskunlaşmış Bayramova Şəfiqə Nəbi qızının evinə işçi qrupu tərəfindən 13 noyabr 2020-ci il tarixində baxış keçirilib, ev təmir kateqoriyasına aid edilib, plastik kartına 1000 manat köçürülüb. Vətən müharibəsində ziyan dəymiş evlərə icra hakimiyyəti deyil, işçi qrupu tərəfindən baxış keçirilir və qiymətləndirilir. Rayon icra hakimiyyəti tərəfindən işçi qrupunun işinə müdaxilə edilmir. Odur ki, Şəfiqə Bayramovanın rayon icra hakimiyyətinin başçı haqqında dedikləri əsassızdır. O icra başçı tərəfindən heç vaxt təhqir olunmayıb, müraciət ilə bağlı vətəndaşa müvafiq izahat verilib. Şəfiqə Bayramova hazırda Şıxarx məktəbində məskunlaşıb. Heydər Əliyev Fondu, Rayon İcra Hakimiyyəti, Dövlət Qaçqın.com, Qızıl Aypara Cəmiyyəti və qeyri-hökumət təşkilatları tərəfindən vətəndaş 16 dəfə ərzaq və geyim, yataq, qazan dəsti ilə təmin edilib. Hər halda Kanal 13 olaraq biz də bu problemin tezliklə öz həllini tapacağına ümid edirik.